Bugün siz icra başçıları vəzifəsinə təyin edilirsiniz. Bakı şəhərinin Nizami Nərimanov və Kürdəmir rayonlarına rəhbərlik edəcəksiniz. Sizə böyük etimad göstərilir və əminəm ki, bu etimadı siz doğrulacaqsınız. Öz işinizlə vətəndaşların rəğbətini qazanacaqsınız. Və ölkəmizdə gedən islahatları dərinləşdirmək üçün əməli praktiki səylər göstərəcəksiniz. İlk növbədə rayonlarda vəziyyət dərindən təhlil edilməlidir. Mövcud olan problemlərə xüsusi diqqət göstərilməlidir. Son illər ərzində ölkəmizin hər bir yerində geniş miqyaslı quruculuq, abadlıq işləri aparılır, geniş islahatlar aparılır. Və bildirməliyəm ki, 2004-cü ildə qəbul edilmiş birinci regionların sosial-iqtisadi inkişafı dövlət proqramının və sonraki dövrdə buna oxşar proqramların qəbul edilməsi bölgələrdə vəziyyəti böyük dərəcədə müsbətə doğru dəyişdirmişdir. Və əsas qarşıda duran vəzifələr icra edildi. İnfrastrukturla bağlı olan məsələlər, sosial obyektlərin təmiri tikintisi, ictimai yerlərin yaradılması, iş yerlərinin yaradılması, işsizliyin aradan qaldırılması. Yəni, bütün bu göstəricilər eyni zamanda aparıcı beynəlxalq maliyyə qurumları tərəfindən qeyd edilir və Azərbaycan ümumi inkişaf indeksinə görə inkişafda olan ölkələr arasında qabaqçıl yerlərdədir, birinci üçlükdədir. Amma o demək deyil ki, biz əldə olunan nailiyyətlərlə kifayətlənək. Ölkə qarşısında hələ də problemlər var və bu problemlər həll olunmalıdır. Bölgələrə gəldikdə, bölgələrdə canlanma və inkişaf imkan verdi ki, Azərbaycanın bütün bölgələrində geniş miqyaslı işlər aparılsın. Amma bugünə qədər mövcud olan problemlər də var, o cümlədən Bakı şəhərində. Baxmayaraq ki, Bakı şəhəri gördüyümüz işlər nəticəsində dünyanın ən gözəl şəhərlərinin birinə çevrilib, və Bakıya gələn qonaqlar və əlbəttə ki, yerli sakinlər bunu məmnunluqla qeyd edirlər. Ancaq əgər biz desək ki, Bakının bütün problemləri həll edilib, əlbəttə ki, səhv edərik. Bakı doğrudan da dünyanın ən gözəl şəhərlərindən biridir. Ancaq Bakının bütün yerləri heç də bu kriteriyalara, bu meyarlara cavab vermir. Ona görə xüsusilə inkişafa yönəlmiş addımların atılması Bakının hər bir güşəsində görülməlidir. İnsanları narahat edən problemlər həm Bakıda, həm bölgələrdə ön planda olmalıdır. Siz daima insanlarla təmasda olmalısınız. Onların problemlərini onlardan eşitməlisiniz. Laqeyd olmamalısınız. Yəni, bütün məmurlar qarşısında mənim tərəfimdən qoyulan vəzifələr bundan ibarətdir. Çünki hər bir dövlət məmuru prezident başda olmaq şərti ilə xalqın xidmətçisidir. Və mən bunu dəfələrlə öz çıxışlarımda demişəm və icra başçılarını vəzifəyə təyin edərkən demişəm. Ancaq əfsuslar olsun ki, bəzi hallarda mənim təyin etdiyim vəzifəli şəxslər öz vəzifə borcunu yerinə yetirmə əvəzinə qanunsuz işlərlə məşğul idi. Korrupsiya, rüşvətxorluqla məşğul idi. Kasıb insanların malına göz dikmişdilər. Dövlət tərəfindən ictimai işlərə cəlb edilən insanların maaşını mənimsəmişdilər.
Bu vicdansızlık ve ahlaksızlık neticesiz kalmadı. Bildiğiniz gibi birçok icra başçıları cinayet mesuliyetine cəlb edilib ve artık bir çoxu məhkum edilib ve bazılarının cinayet işleri hele yani istintak devam eder. Bu təkcə icra hakimiyyəti başçılarına ait değil, bütün memurlara aittir ve hiç kim kanundan yukarı olabilmez. Kanun karşısında hamı beraberdir ve devlet memuru üzerine düşen vəzifə və məsuliyyət onları bak dediğim prinsiplərə riayət etmələrinə sövq etməlidir. Əks təqdirdə onlar cəzalandırılacaq və artıq gördüyümüz işlər bunu təsdiqləyir. Böyük vəzifə böyük imtiyaz deyil, böyük məsuliyyətdir. Ona görə bu məsuliyyəti dərk edərkən siz öz addımlarınızı da bu istiqamətdə atmalısınız. Kadr sahasında kadrların düzgün seçilmesi böyük dərəcədə işlerin uğurla getməsinə şərait yaradacaq. Ona göre kadrların seçilməsində ilk növbədə insanların iş qabiliyyəti nəzərə alınmalıdır. Dövlətçiliyə, dövlətə sədaqət nəzərə alınmalıdır, vətənpərvərlik nəzərə alınmalıdır. Tanışlıq, qohumluq əlaqələri və hansısa başqa prinsiplər tamamilə aradan qaldırılmalıdır. Və elə kadrlar seçilməlidir ki, bu kadrlar dövlət məmurları qarşısında duran vəzifələri şərəflə yerinə yetirsin. Və eyni zamanda qeyd etdiyim kimi, vətənpərvər insanlar, dövlətə, xalqa bağlı olan insanlar əlbəttə ki, ön plana çıxmalıdır və kadr təyinatları aparılanda bu nəzərə alınmalıdır. Mənim göstərişimlə vətən müharibəsində qəhrəmanlıq göstərmiş evladlarımızın məşğulluq məsələləri də öz həllini tapır. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi bu sahədə geniş miqyaslı işlər görür, məşğulluq marafonu keçirilir, sahibkarlara tövsiyə edilib mənim tərəfimdən ki, işə qəbulda ilk növbədə vətən müharibəsində fərqlənmiş gənclərimizi nəzərə alsınlar və əlbəttə ki, dövlət qurumları qarşısında bu vəzifəni mən qoymuşam. Və siz də bu amili nəzərə almalısınız ki, öz canını fəda etməyə hazır olan gənclərimiz işlə təmin edilsin, onların peşə qabiliyyətinin təkmilləşdirilməsi üçün müxtəlif tədbirlər görülməlidir və onları biz yəni, gələcək fəaliyyətə hazırlamalıyıq. Və bir daha qeyd etmək istəyirəm ki, kadr məsələlərin düzgün təşkilində əsas prinsiplər, bax dediyim iş qabiliyyəti, vətənpərvərlik və dövlətçilik əsasları olmalıdır. Son vaxtlar özəl sektorun inkişafı nəticəsində biz daha böyük uğurlara nail olmuşuq. Bu sahə, deyə bilərəm ki, ilk günlərdən mənim prezident kimi fəaliyyətimdə önəmli yer tuturdu və bəzi bunun nəticəsində biz ümumi daxili məhsulumuzun əsasını, əksər hissəsini indi özəl sektor tərəfindən, qeyri-neft sektor tərəfindən təmin edirik. Ancaq indiki şəraitdə, xüsusilə post-müharibə dövründə özəl sektorun üzərinə daha böyük vəzifələr düşür. Əlbəttə ki, ilk növbədə onlar azad edilmiş torpaqlara fikir verməlidirlər və orada öz işlərini qurmalıdırlar. Bu məsələlə bağlı mən artıq dəfələrlə fikirlərimi demişəm və eyni zamanda bütün fəaliyyət göstərdikləri bölgələrdə fəal olmalıdırlar. Bu fəallığı dövlət təmin edir. Mən prezident kimi həmişə sahibkarlara
dəstək olmuşam, həm mənəvi cəhətdən, həm yaradılmış infrastruktur, güzəşli şərtlərlə verilmiş kreditlər və digər addımlar atılmışdır. Yerlərdə isə onlara elə şərait yaradılmalıdır ki, onlar həvəslə investisiya qoysunlar, iş yerləri yaratsınlar. Bir sözlə, onlara maneçilik törətmək yox, əksinə köməklik göstərmək lazımdır. Və özəl sektorun inkişafı ümumi iqtisadi siyasətimizin istiqamətlərini nəzərə almalıdır. Bir sözlə, baxmayaraq ki, böyük uğurlara biz nail olmuşuq, ölkə qarşısında problemlər kifayət qədər çoxdur və yerlərdəki məmurlardan bu problemlərin həlli böyük dərəcədə asılıdır. Çünki dövlət və hökumət özlərinə nə düşürsə, onu edir. Eyni zamanda qanunvericilik orqanımız, Milli Məclis qanunlar qəbul edir, prezident sərəncamlar imzalayır, dövlət proqramları qəbul edilir, hökumət gündəlik fəaliyyətdə islahatların dərinləşməsi ilə bağlı addımlar atır. Yəni, bütün lazımı tədbirlər görülür. Bundan əlavə, bizim uğurlu siyasətimiz nəticəsində əldə edilmiş maliyyə resursları buna imkan verir. Biz indi dünyada nadir ölkələrdənik ki, heç kimdən asılı deyilik. İqtisadi cəhətdən tamamilə müstəqilik. Heç bir kreditə ehtiyacımız yoxdur. Əksinə, mən göstəriş vermişəm ki, xarici dövlət borcumuz ildən ilə azalsın və keçən ilin nəticələrinə görə ümumi daxili məhsulun cəmi 17%-ni təşkil edir. Mən göstəriş vermişdim ki, bunu 15-12-10%-a indirək. Yəni, bizim qarşımızda indi maliyyə problemlərimiz yoxdur desəm, səhv olar, ancaq eyni zamanda bütün bu işləri özümüz görürük. O cümlədən Qarabağı və Zəngəzuru dirçəltmək üçün heç kimdən bir manat yardım yaxud da ki, kredit almamışıq. Yəni, bu onu deməyə əsas verir ki, sadəcə olaraq yerlərdə işlər düzgün təşkil olunduqda problemlər də öz həllini tapacaq. Kürdəmir rayonunun kəndlərində mövcud olan problemlər təhlil edilməlidir. İcra başçısı bütün kəndlərə getməlidir, insanlarla görüşməlidir. Və əgər hər bir kəndin problemi həll olunarsa, onda demək olar ki, bütün problemlər həll olunur. O cümlədən Nizami və Nərimanov rayonlarının bütün güşələrində işlər elə getməlidir ki, bu rayonlar nümunəvi olsun. Yerlərdə həlli mümkün olmayan problemlər, elə problemlər təbii ki, var. Bu problemlərin həlli üçün mərkəzi icra orqanlarına siz müraciət etməlisiniz. Həlli mümkün olan problemləri isə özünüz həll etməlisiniz ki, insanlar sizdən razı olsun. İnsanlar sizdən razı olsalar, mən də sizin işinizdən razı olacağım. Bir də demək istəyirəm ki, sizə böyük etimad göstərilir və bu təyinatı mən ictimaiyyət üçün açıq edirəm ki, hər kəs bir daha görsün mənim tövsiyələrimi və sizin məsuliyyətinizi. Sizə uğurlar diləyirəm. Sonra Bakı şəhəri Nizami rayon icra hakimiyyətinin başçısı Coşqun Cəbrayılov çıxış etdi. Möhtərəm cənab prezident, mənə göstərdiyiniz bu böyük etimada görə sizə öz dərin minnətdarlığımı bildirirəm. Söz verirəm ki, fəaliyyətim dövründə bu böyük etimadın doğrulması üçün var gücümlə çalışacağım. Sonra Bakı şəhəri Nərimanov rayon icra hakimiyyətinin başçısı Elgin Həbibullayev çıxış etdi. Mühtərəm cənab prezident, mən də göstərdiyiniz böyük etimada görə dərin minnətdarlığımı bildirirəm. Sizin sərəncamınızla təyinat almaq həm böyük şərəf, həm də çox böyük məsuliyyətdir. Sizin qarşıya qoyduğunuz bütün vəzifələri icra etmək üçün, sizin böyük etimadınızı doğrultmaq üçün var qüvvəmlə çalışacağıma söz verirəm. Daha sonra Kürdəmir rayon icra hakimiyyətinin başçısı Elxan İbrahimov çıxış etdi.
Möhtərəm cənab prezident, göstərdiyiniz bu böyük etimada görə sizə dərin minnətdarlığımı bildirirəm. İşimizi sizin müəyyən etdiyiniz müasir idarəetmə prinsipləri üzərində qurmaqla bu etimadı doğrultmağa çalışacağım. Sağ olun.